videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Türkiye'de 14 maya planlaştırılan prezident seçkilərinin təxirə salınması çağırışları və təşəbbüsləri getdikcə artır. Hətta nüfuzlu Reuters agentliyi belə Türkiye hökumətinin buna hazırlaşdığını yayıb. Axar az xəbər verir ki, bu sözləri politolog Elxan Şükürlü Türkiye'de seçkilərin ertələnməsi barədə ehtimallar haqda qeyd edib. Onun fikrincə seçkilərin təxirə salınması qaçılmaz olacaqsa, Erdoğan hökuməti üçün ən yaxşı variant seçkilərin gələn ilə 2024-ə keçirilməsidir. Çünki 2024-cü ildə həm Rusiyada, həm ABŞ-da, həm də Rusiya və ABŞ-dakı seçkilərin taleyini müəyyənləşdirəcək Ukraynada prezident seçkiləri olmalıdır. Bu isə o deməkdir ki, qarşıdakı seçkilərdən yararlanaraq Türkiyəni qarışdırmağa və öz cinahına çəkməyə çalışan güclərin əsas diqqəti öz daxillərinə yönələcək. Əgər Türkiyə Böyük Millət Məclisi ölkəyə bir müharibədən daha çox ziyan vurmuş zəlzələni əsas götürərək seçkiləri iyuna deyil, bir il sonraya ertələyərsə, bu Erdoğana da zəlzələnin vurduğu ziyanı aradan qaldırmaq və faciədən yararlanaraq, onu yıxmağa çalışan rəqiblərini seyknota salmaq üçün kifayət qədər geniş zaman qazandırmış olacaq. Əks halda arxasında xarici güclərin durduğu müxalifət zəlzələnin vurduğu zərəri bütövlükdə Erdoğan komandasının ayağına yazmaqla ictimai etirazları körükləyəcək, onun hakimiyyətdən getməsi üçün hər şeyə əl atacaq. Bu isə Türkiyəni, eləcə də onun rəhbərliyi ilə qurulan Türk dövlətləri təşkilatlarında Birləşmiş ölkələri uzun illər geriyə atacaq, Türk-müsəlman coğrafiyasını yeni geopolitik toqquşma meydanlarına çevirəcək. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.